Biz elə ümid edirik ki, bu tamaşa inşallah uğurla alınacaq. İnanırıq ki, bugün tamaşaçıların baxışı daha onların oyunu üçün, iştirakçılar üçün daha onlara ürək verəcək, daha onları ruhlandıracaq. Hamısına uğurlar arzulayıraq. Bərdə Regional Asan Xidmət Mərkəzinin könüllüləri Mingəçevir Dövlət Dram Teatrının səhnəsində bu işin öhdəsindən gələ bildilər. Nizami Gəncəvinin 7 gözəl əsərindəki xeyir və şər mənzum hekayəsi əsasında hazırlanan tamaşa baxanlara xoş anlar yaşatdı. Tamaşaya Mingəçevir Dövlət Dram Teatrının aktrisası Afət Əliyeva quruluş verdi. Yaxşı tamaşadır, baxımlı tamaşadır. Hər kəs gəlib baxa bilər, yəni gözəl tamaşadır, çox gözəl quruluş verir Vəfət xanım tamaşaya. Asan könüllüləri bugünə qədər mədəniyyət çarçısı layihəsi çərçivəsində digər tamaşalar da hazırlayıblar. 2017-ci ildə bu həyata keçirilən 8-ci teatrdır. Ümumilikdə isə 15 teatr səhnələşdirilmişdir. Qarşıda da daha aktiv, daha sosial gənclər üçün bir çox layihələr, tədbirlər nəzərdə tutulub. Qeyd edək ki, belə tamaşaların hazırlanmasında məqsəd gənclərin doğru istiqamətdə maarifləndirilməsinə dəstək olmaqdır. Elmir Həsənov, Bəhruz Musayev, Xəyyam Rəsulov, Mingəçevir.